Salam, hörmətli tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişi də hər zaman olduğu kimi günün aktual mövzuları ilə qarşınızdayıq. Studiyamızda qonağımız var. İstərdim ilk öncə qonağımızı sizə təqdim edim, ardınca suallarımıza keçid alacaq. Studiyamızın bugünkü qonağı politoloq Arzu Nağıyevdir. Arzu müəllim, xoş gəlmişsiniz. Teşəkkür ederim. Çox sağ olun, minnətdaram. Arzu müəllim, istərdik Qarabağ klanı ilə Paşinyan hakimiyyəti arasında qarşı durmanın səbəbləri haqqında fikirlərinizi bizimlə bölüşəsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Ümumiyyətlə, son vaxtlar Ermənistanda siyasi vəziyyət o qədər gərginləşib ki, təsəvvür edin ki, artıq baş nazir özünü bir müxalifət lideri kimi aparır. Hətta bir sıra dövlət strukturlarının qarşısında piket keçirməsinə qədər komandalar verir və piketin dayandırılmasına da bir daha rəhbərlik edir. Yəni, belə bir vəziyyət demək olar ki, əsasən Koçaryanın həbsdən azad edilməsindən sonra başlayıb. Məlum məsələdir ki, Koçaryan Qarabağ klanının ən mühüm figuralarından biridir, keçmiş prezidentdir. Bunun arxasında həm də Rusiya durub və hətta 9-cu mayda Paşinyan Şuşaya gedəndə xahiş eləmişdilər ki, Koçaryanı da həbsdən azad etsinlər ki, o Paşinyanla bir sırada dursun. Paşinyan onda bəyanat vermişdi ki, mən dövləti cinayətdə ittiham olunan şəxslə çiyin-çiyinə dayanmaram. Buna baxmayaraq Koçaryan azad olundu. Koçaryanın azad olunmasında da qondarma qurumun rəhbəri Baku Sakyan və keçmiş yenə də qondarma qurumu rəhbəri Arkadi Qukasyan 500 min dirhəm, yəni erməni dramı təxminən 2 min dollar müqabilində vəsait yatızdırıb onu götürmüşdülər. Bugün əsas problem bu ara yaranan məsələdir. Hətta Paşinyanın bir sıra bəyanatları ki, dövləti çevirmək cəhdləri var güya digər tərəfdən. Bu problemlər yaşanmaqdadır və qarşı durma davam edir. Paşinyan da bunun müqabilində 2016-cı aprel hadisələrini təzdən araşdırılmasını, məhkəmə araşdırılmasını, istintaq araşdırılmasını çağırır. Bu da bir sıra hərbiçilərə və orada iştirak edən o vaxtki rəhbərlərə xeyir eləməyən məsələdir. Bu problemlər də yaşanmaqdadır. Və bundan sonra Baku Sakyan Ermənistan Milli Məclisində hesabat verdi. Eyni zamanda mənim addımım deyilən blokla görüşlər keçirdi və Paşinyanın nəyi nəzərdə tutduğunun güya bilmədiyindən danışdı. Yəni, belə bir vəziyyətdə problemlər həddən artıq yaşanmaqdadır. Paşinyan da məhz Koçaryanı həbsdən azad edən məhkəmələri bağlanması və məhkəmə islahatlarının təzdən keçirilməsi haqqında anonslar verir. Məhkəmə islahatlarının da yenidən keçirilməsi ədliyyət sisteminin ümumiyyətlə bu problemlərin aradan qaldırması üçün mütləq şəkildə konstitusiyada dəyişikliklər olmalıdır. Bu da müəyyən qədər qanuna ziddir. Yəni, belə bir vəziyyətdə gərginlik həddən artmaqdadır. Hətta Paşinyan deyir ki, siz bu məqsədlə bunu edirsiniz ki, Qarabağda müharibə başlasın və müəyyən rayonları siz verəsiniz və bütün günahı Paşinyanın üzərinə qoyarsınız ki, yəni mənim üzərimə qoyarsınız ki, siz bunun hamısını etmişsiniz. Son vaxtlar bir termin yaranıb, Serj Rop, yəni Serj Sarkisyanla Robert Koçaryan, Serj Roplarla Paşinyan arasında çox böyük gərginlik var. Bu da ümumi siyasi abuhavaya təsir edən məsələlərdəndir. Yəni, bugün demək olar ki, çox bir kritik an alınıb. Bunun da bir sıra məqsəd və məramları var. Bildiyiniz kimi, Paşinyan apreldə artıq hesabat verməlidir bir il hakimiyyətdə olmasından bağlı. Bu hakimiyyətdə olmasından bağlı verdiyi sözlərin heç asını tuta bilmədi və həm Qarabağ klanını dəstəkləyənlər, eyni zamanda Qarabağ klanının üzvləri və bunun həqiqətən zəif bir başnazir olduğunu gördülər və hətta onun başnazirliyindən imtina edəcəyini və onun istifaya getməsi tərəfləri ilə çıxış edirlər. Paşinyan dilə başa düşürdü ki, bu işdə onu tam şəkildə Qərb və ya Rusiya dəstəkləyəcək,
lakin elə bir dəstək yoxdur. Aydındır. Arzu müəllim, Azərbaycan bugün Ermənistanın hibrid müharibəsi hücumları ilə üzləşir və üzləşməkdə davam edir. Bu kimi halların qarşısını almaq üçün nə addımlar atmalıdır? Mən düşünürəm ki, hibrid müharibəsi deyiləndə müharibə tək səngərlərdə getmir. Eyni zamanda informasiya müharibəsi, eyni zamanda diasporalar səviyyəsində, eyni zamanda diplomatik səviyyədə müharibələr gedir. Ümumiyyətlə, Azərbaycan hər tərəfli çalışır ki, bu problemlərin qarşısını alsın və son vaxtlar qarşısını almaqdadır. Yəni, böyük informasiya mübadiləsini digər ərazilərdən, digər dövlətlərdən almaqla onların və özümüzdə tam şəkildə bütün, necə deyərlər, beynəlxalq hüquq və normalara sökənərək bəyanatlarla çıxış edirlər. Azərbaycan öz islahatlarını aparır. Nə qədər o islahatlara qarşı erməni tərəfdən müəyyən problemlər səsləndirilsə də, düşünürəm ki, Azərbaycan bu istiqamətdə çox mühüm addımlar atır. Həm ordunun təlimləri keçir. Ordunun təlimlərinin keçməsi təbii ki, Ermənistanı qorxuya salıb. Hətta bununla bağlı regiona ATƏT-in Minsk qrupunun həmsədrlərinin gəlməsi gözlənilir. Belə düşünürlər ki, bu birbaşa təlimlərlə bağlıdır. Bu heç də belə deyil. Bu, erməni tərəfin yalanıdır. Burada əsas məsələ Ermənistanda olan qarşı durmanı təzdən təhlil etməkdir. Yəni, demək olar ki, bütün istiqamətlər istər diplomatik sahədə bir neçə gün bundan öncə Xarici İşlər Naziri Cənab Məmməd Yarovun da bəyanatı oldu. ATƏT-in Minsk qrupunun həmsədrlərinə səsləndilər ki, onlar tək deklarativ bəyanat deyil, eyni zamanda yaranmış situasiya ilə bağlı öz açıqlamalarını versin. Yəni, hər tərəfli biz bugün demək olar ki, Ermənistanı həm informasiya istiqamətində, həm digər istiqamətdə də üstələyirik. Lakin dezinformasiyanı buraxmaq tək Ermənistanın özündən deyil və Ermənilərin havadarları olan bir sıra dövlətlərin ərazisindən də bu proses davam edir. Yəni, bu problemləri yaradan Ermənistan və onların havadarlarıdır ki, Azərbaycana müəyyən təzyiq vasitələrindən istifadə etsin. Bu da alınmır. Arzu müəllim, ölkəmizdə beynəlxalq tədbirlər keçirilən ərəfədə də ermənilər qərəzə yol verirlər. Hətta futbol oyuncusunu da siyasətə qoşmağa cəhd göstərirlər. Bu barədə nə söyləyə bilərsiniz? Mən başa düşürəm, siz Arsenalın oyuncusu Mxitaryanı nəzərdə tutursunuz və bu Bakıda keçiriləcək final yarışında iştirakı ilə bağlı bu yaranmış səs-küydür. Özünün açıqlamasında hiss olunur ki, o deyir ki, belə bir finalda iştirak etmək çox mühüm məsələdir. Hər bir oyuncu istərdi ki, belə bir yüksək finalda iştirak etsin. Bunun həm mənəvi, həm siyasi, həm də maddi tərəfi var. Digər məsələ odur ki, Arsenalın məşqçiləri, eyni zamanda rəhbərliyi tərəfindən güya ki, buna mənəvi psixoloji təsir ola bilər, ümumi komandaya ona görə gəlmir. Çünki bu milliyyətçi ermənidir. Və bundan ermənilər öz məqsədləri üçün, siyasi məqsədləri üçün istifadə edirlər. Azərbaycanda çox yüksək səviyyədə istər AFFA, istər Gənclər İdman Nazirliyi səviyyəsində onun təhlükəsində təhdid olmayacağı barədə dəfələrlə bəyanatlar səslənir və rəsmi bəyanatlar var. Sadəcə olaraq ermənilər bundan istifadə edir. Düşünürəm ki, Mxitaryanla bağlı təmiz yaddan çıxmış bir idmançı idi. Məhz Azərbaycan məsələsi ortaya düşdü, çıxdıqdan sonra, bu yarış məsələsi ortaya çıxdıqdan sonra Mxitaryandan sadəcə olaraq bunlar öz siyasi məqsədlər üçün istifadə edirlər. Arzu müəllim, bildiyiniz kimi 23-24 may tarixlərində Azərbaycan-Gürcüstan sərhədlərinin delimitasiyası ilə bağlı komissiyanın növbəti iclası keçiriləcəkdir. İclasda gözləntilər nələr olacaq? Bilirsiniz, Ermənistan məsələsi məhz meydana çıxandan sonra təsəvvür edin ki, həm Ermənistanla Gürcüstanın sərhədi, Azərbaycanla sərhədi, Abxaziya tərəfdən, digər istiqamətlərdə onun sərhədləri var. Mən düşünürəm ki, Gürcüstan NATO-ya inteqrasiya etmək istəyən bir dövlətdir. Əsas məqamlardan da biri onun sərhədlərini müəyyənləşdirilməsidir. Gürcüstan və Azərbaycan arasında 400 kilometrdən çox, 460 kilometrə qədər sərhəd var. Bunun demək olar ki, çox hissəsi təxminən 350 kilometrdən çox tam demarkasiya və delimitasiya olunmuşdur və yerdə təxminən 160 kilometr ərazi qalıb. Əsas məqam da son vaxtlar onların David Qareci bizdən də Keşikçi dağı deyilən istiqamətdədir. Bizdə Azərbaycan tərəfi oranı qədim Alban kilsəsi hesab edir və tarixi abidədir.
Gürcüstan tərəfi də ümumiyyətlə Gürcüstan xristianlarının məhz orada gedib öz zəvvarlarının müəyyən ayinləri həyata keçirmək üçün istifadə etdiyi bir yerdir. Məhz Salomon Zurabişvili prezident seçildikdən sonra ilk görüşündə də Cənab İlham Əliyevlə görüşəndə bu məsələni qaldırmışdılar və düşünürəm ki, bu müsbət həllini tapmaq istiqamətində iki dövlətin rəhbərləri arasında razılıq da var idi. Sadəcə olaraq bundan istifadə edən həm ermənilər var, həm erməni lobisi var və Gürcüstan hakimiyyətinə müxalif olan qüvvələr də bundan istifadə edir. Ki, Azərbaycanla Gürcüstan arasında yaranmış o tərəfdaşlıq, dostluq münasibətləri korlansın. Bu son vaxt o öz pik nöqtəsinə çatmaqda da bir problem yox idi. Sadəcə olaraq zəvvarlar ora getmək üçün Azərbaycan ərazisindən, Azərbaycan sərhədinin Azərbaycan ərazisinə girməklə keçinməli idilər. Burada da heç bir problem yaranmamışdı. Düşünürəm ki, qarşılıqlı bir-birinə hörmət edərək bu dövlətlər arasında bu problemlər həll olunacaqdır və öz qaydasına düşəcəkdir. Xarici İşlər Nazirliyi bundan bağlı bəyanat da verib və bu istiqamətdə də çox mühüm addımlar atılır. Dövlət başçısının da nəzarətində olan məsələdir. Gürcüstan bizim strateji tərəfdaşımızdır və bu istiqamətdə hər hansı bir problemin yaranacağı inandırıcı görünmür. Çox sayılı diaspora təşkilatımız var orada. Hətta Azərbaycanın düşmənləri çalışırdılar ki, məhz bu alınmasa özünün diasporası haqqında Azərbaycan fikirləşməlidir deyə bəyanat da verirdilər. Lakin onların yüksək səviyyəli məmurları Azərbaycanda oldu, görüşlər keçirdilər. Düşünürəm ki, bu məsələ həll olunacaq və növbəti komissiyanın iclasında da bir çox məqamlara müsbət istiqamətdə aydınlıq gətiriləcəkdir. Təşəkkür edirik Arzu müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun dəvətinizə görə. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı politoloq Arzu Nağıyev idi. Sağ olun, gələn görüşlərə dək.